İslamın böyük hanımlarından, əzəmətli hanımlarından olan xanım Xədicə Salamullah əleyhanın vəfat günüdür. Xanım Xədicə imamlar anasıdır və onun yaşayışından götürüləsi çox ibrətlər var. Peyğəmbər buyurur, behişt, cənnət dörd xanımın müştaqıdır. Cənnət dörd xanımı arzuluyur. Yəni, bütün insanların içində adətən insanlar cənnətə müştaqdılar. İnsan cənnətə arzulayar. İnsan istəyər cənnətə daxil olsun. Amma istisna insanlar var ki, cənnət istəyir onlar daxil olsun ora. Nəinki onlar istəyirlər cənnətə daxil olsunlar. Buyurur, cənnət onların müştaqıdır. Biri xanım Məryəmdir, Həzrət İsa'nın anası. İkincisi xanım Asiyadır, Firavunun xanımı, həyat yoldaşı. Üçüncüsü xanım Xədicədir, Peyğəmbər buyurur ki, cənnət onun müştaqıdır. Və dördüncüsü buyurur, qızım Fatimədir ki, bu dörd xanıma cənnət müştaqdır. Xanım Xədicənin iki böyük ləqəbi olub, biri deyirlər Tahirədir, biri də Mübarəkədir. Bilirsiniz də, Ərəbistanın ən imkanlı xanımlarından biri olub. Tək Məkkənin yox, bir şəhərin yox. Bütün Ərəbistanın tacirlərinin arasında ən imkanlılarından biri hesab olunurdu. Amma o pul, o sərvət, o qazanc onun öz şəxsiyyətini, onun öz ruhunu xarab eləmədi o pul. Sədaqətinə görə, Peyğəmbərin əmin olmasına görə Peyğəmbərlə izdivac edir xanım Xədicə. Amma dəqiq təhqiqlərə görə və dəqiq tarixi araşdırmalara görə bu tarix düz deyil. Yəni, düz deyil ki, xanım Xədicə 40 yaşında izdivac eləyib, 2 dəfə Peyğəmbərdən qabaq izdivac eləyib. Peyğəmbərin 25 yaşı var idi, xanım Xədicənin də 40 yaşı var idi izdivac eləyəndə. Bu tarix düz tarix deyil. Təəssüf ki, bu tarix məşhur olsa da və əksərimiz belə bilsək də, amma bu düzgün deyil, belə deyil tarix. Yəni, xanım Xədicə 2 dəfə izdivac eləməyib, ümumiyyətlə xanım Xədicə Peyğəmbərlə izdivac eləyəndə ona qədər heç vaxt izdivac eləməyibmiş. Yəni, birinci izdivacı Peyğəmbərlə baş tutub. Niyə bunu düzəldə bilər? Xanım Xədicənin şənini aşağı gətirmək üçün. Desinlər ki, bir xanımdır 40 yaşında, 2 dəfə də əvvəlcə ailə qurub, Peyğəmbərin digər xanımlarının aşağı arasında şəni, hörməti aşağı gəlsin deyə bunu düzəldə bilər. Ki, əlbəttə, bu belə olsa da belə, yenə də onun şəni aşağı gəlmir. Amma xanım Xədicə Peyğəmbərlə izdivac eləyəndə 28 ya 27 yaşında olub. Peyğəmbərin də 25 yaşı olub. Və Peyğəmbərdən qabaq da heç kəslə izdivac eləməyib. Peyğəmbər İslamı gətirəndə birinci xanım ki, Peyğəmbərə iman gətirir, o xanım Xədicədir. Və bütün sərvətinin hamısını, bütün mal dövlətinin hamısını İslamın inkişafı üçün sərf eləyir. Peyğəmbərin ixtiyarında qoyur. Necə istəyirsən istifadə elə. Ki, həmin vaxt Peyğəmbərin heç nəyi yox idi. Heç nəyi. Peyğəmbər buyurur, ma nəfəəni malum, mislu malu Xədicə. Buyurur, heç bir mal, heç bir sərvət Xədicənin sərvəti qədər mənə kömək eləməyib. Vəfatından sonra deyirlər, Peyğəmbər nə vaxt xanım Xədicənin adını eşitsəydi, göz yaşı axıdardı. Nə vaxt adı gəlsəydi. Peyğəmbər deyilmiş, Allaha and olsun, Allah Xədicədən yaxşısını mənə nəsib eləməyib. Ondan yaxşısı olmayıb. Niyə? Cəmaat məni təkzib eləyəndə o təsdiq eləyirdi. Hamı məni inkar eləyirdi.
Amma o təsdiq eləyirdi ki, bəli, sən peyğəmbərsən. Başqaları küfr eləyəndə Xədicə mənə iman gətirdi. İnni ruziqtu, çox qəribə sözdür peyğəmbər üçün. Ki peyğəmbər belə bir söz deyə. Buyurur, inni ruziqtu hubben leha. Allah Xədicənin məhəbbətini mənə ruzi eləyib peyğəmbər deyir. Ömrünün axırları idi, 3 dənə vəsiyyəti var idi peyğəmbərə. Birinci vəsiyyətim budur ki, ya Rasulallah, səndən üzr istəyirəm. Məni halal elə, haqqımı mənə halal elə. Niyə? Deyir, sənə yaxşı xidmət eləyə bilmədim. Sənin haqqını layiqincə yerinə yetirə bilmədim. Bu buydu xidmətdən sonra. Ondan sonra buyurdu ki, ya Rasulallah, bir şeydə xahiş eləmək istəyirəm. O da budur ki, Zəhra balacadır, ona diqqət eləyərsən. Gözdən qoyma Zəhranı. Ondan sonra həyasına baxın xanımın. Dedi ki, bir dənə də vəsiyyətim var, amma utanıram onu sənə deməyə. Sənə deyə bilməyəcəm. Zəhraya demişəm, Zəhradan soruşarsan, Zəhra sənə desin. Demişəm, atava deyərsən vəsiyyətimi. Deyir xanım, Peyğəmbər xanım Zəhradan soruşdu ki, anan nə vəsiyyət eləyib? Deyir xanım Zəhra dedi ki, dedi, mənə dedi ki, atava deyərsən, mən dünyadan gedəndə əbasını mənim üçün kəfən eləyər. Məni öz əbasına bükər. İstəyirəm Peyğəmbərin əbası mənim kəfənim olsun. Peyğəmbər gəldi xanım Xədicənin yanına. Həzrəti Cəbrail nazil oldu yer üzünə. Və əlində bir sini. Buyurdu, ya Rasulallah, Allah sənə və Xədicəyə salam göndərir. Və Xədicəyə özü kəfən göndərib. Dinən lazımdır səni. Sənin əbava büksünlər, Allah Xədicənin kəfənin göndərib. Cəbrail dedi ki, ya Rasulallah, Xədicəyə dinən Allah buyurur, mən Xədicədən razıyam. Allah Xədicədən razıdır. Deyir, Peyğəmbər bu sözü deyəndə, başı Peyğəmbərin sinəsində gözlərini yumdu bu dünyaya. Allah belə bir əzəmətli xanımı bizlərə qiyamət günündə şəfaətçi qərar versin inşallah.